Şəkildən bizə gülümsəyən gəncin adı Fuatdır. Fuat Məmmədov. Arzusu pilot olmaq idi. Xəyallarının bir addımlığındaykən hərbi xidmətə yola düşən Fuat 22 yaşında vətən müharibəsində şəhid oldu. Anasının sözlərinə görə Fuat uşaqlıqdan "Ana, pilot olanda ən yüksəkdə mən olacağam. Söz verirəm. Mənimlə fəxr edəcəksən" deyirmiş. "Bəli Fuat, bugün sən ən yüksəkdəsən. İndi ancaq anan yox. Bütün azərbaycanlılar səninlə fəxr edir." Həmin gün mənim saatım dayandı. Amma bunun üç saatı, hansını ki öz əlində idi vurulan vaxt. Hələ də işləyir, qanın içində idi. Bir güllə ilə balamın rusuna. İndi yenə qədər işləyir, çoxdur. Bunu komandiri ad günündə hədiyə vermişdi. Могу сказать одно и кратко. Bir şeyi kısaca deyə bilərəm. Layiqli övlad idi. Hər kəsə kömək etməyə çalışırdı. Heç kimi darda qoymurdu. Təbii ki, belə bir övladı itirmək ağırdı. Vətən sağ olsun. Sözlərdə, hisslər də donub indi. Buz bağlayan qəlblər yalnız fotolardakı bu isti gülüşlə isinir. Hər zaman övladının saçını tumarlayan ana indi yalnız bu fotoları sağlaya bilir. Amma yetmir. Bəs etmir. Şəkillər danışmır axı. Şəkillər dinmir. Heç onlardan övlad qoxusu da gəlmir. Qardaş bildiyi bir insan şəhid oldu. Hətta indiyə nə qədər də düzdür, çox acıdır. Çox böyük itkidir bizim üçün. Amma qürur hissi var. Mən fəxr edirəm qardaşımdan. Vətən sağ olsun. Həmişə yanında olmuşam onun yanında. Həmişə gülürdü. Həmişə maşını saxlayırdı yolda, çıxırdı maşın qabağında, oynayırdı. Torpağı qanları ilə müqəddəsləşdirən, ölümləri ilə əbədiyyətə qovuşan şəhidlərimiz. Bugün sizinlə bütöv Azərbaycan qürur duyur. Siz qəhrəmanlığınızla torpağın altına yox, milyonların qəlbinə köçdünüz. Şəhadətiniz mübarək. Səkinə Hacıyeva, Siraj Abuşov, Xəbərlər.